Nəsə İstanbul görüşünün nəticələrinə keçmək istərdim. Bilirsiniz ki, dünən çox mühüm bir toplantı oldu. Evet. Əslində bu günə davam etməli idi, lakin dünən xəbər yayıldı ki, Moskvaya geri dönüblər və Ukraynanın bəzi təklifləri oldu. Məsəl üçün, Kırımla bağlı 15 il ərzində hərbi yol olmadan müzakirə aparılması. Siz İstanbul görüşü barədə nə düşünürsünüz və sizcə Putin bundan sonra necə bir addım atacaq? Öz hərbi əməliyyatlarına davam edəcəkmi, yoxsa indiki tutduğu ərazilərlə yetərli olacaqmı? Əslində İstanbul görüşü və bundan öncə də baş verən görüşlərin dinamikası və ritorikanın dəyişməsinə baxsaq Rusiya tərəfdən, görünən odur ki, dünənki masada da əsas məsələ Ukrayna xalqının və Ukrayna ordusunun qəhrəmanlıq sərnaməsi yazması və müqaviməti idi. Yəni, masada o fikirlərin səsləndirilməsi, masada iştirak edən Ukrayna tərəfinin məmurlarının deyil, Ukrayna xalqı və Ukrayna ordusunun diktəsi idi, belə deyək. Çünki bugünə qədər, yəni müharibə başlayanda çox sərt tələblər qoyan Rusiya, getdikcə bu sərt tələblərdən yavaş-yavaş geri addımlar atmağa başlayıb. Müharibənin senarisinin dəyişməsini də görürük. Çünki Rusiyanın təsəvvüründə, belə çox adamın da əslində, çox ölkələrin də təsəvvüründə belə bir mənzərə var idi ki, 72 saatda Ukrayna məsələsi həll olunacaq. Bir çox qərb ekspertlər də bunu demişdilər. Hətta medialar, qərb mediası, nüfuzlu qərb mediasında da yazmışdılar bu haqda. 72 saat, maksimum bir həftə ərzində bütün Ukraynanın təslim olacağını, Kiyevin təslim olacağını, hətta rejim dəyişikliyinin baş verəcəyini və Rusiyanın istədiyi adamı Zelenskinin yerinə hakimiyyətə gətirəcəyi haqqında müxtəlif senarilər var idi masada və bu senarilər nə vaxt dağılmağa başladı? O vaxt ki, Ukrayna ordusu və Ukrayna xalqı doğrudan da ciddi müqavimət göstərdi və nəticə itibarilə artıq Rusiyada anlayır ki, Fransa boyda ərazisi olan, Fransadan da böyük olan Ukraynanı bu cür işğal etmək mümkün deyil. Çünki yanlışlıq nədən ibarət idi? İndi bu masalarda dünən müzakirələrə səbəb olan məsələləri araşdırsaq, yanlışlıqlardan biri ondan ibarət idi ki, Rusiya şərqi Ukraynanın uzun illərdir Rusiyanın gözlədiyi haqqında bir yanlış təsəvvürü var idi. Düzdür, Rus dillidir şərqi Ukraynanın çox şəhərləri və yeri gəlmişkən Rusiyanın ən böyük vəhşilik elədiyi, ən çox dağıntı törətdiyi şəhərlər sırf Rus dilli şəhərlər idi. Mariupol olsun, Xarkov olsun, Üzüm olsun, yəni sırf Rus dilli şəhərlər idi. Və belə bir gözlənti var idi ki, həmin əhali gülçiçəklə qarşılayacaq və tezliklə bütün hakimiyyət orqanları Rusiyanın tərəfinə keçəcək və ilkin ssenaridə bir neçə yeni qondarma respublikalar elan olunacaq. Xarkovda, Çernigovda, Nikolayevda, başqa yerlərdə. Yəni bu respublikalarda sonradan Şərqi Ukrayna adı altında birləşdiriləcək və ölkəni ən azından iki yerə parçalamaq mümkün olacaq. İndi göründü ki, bunların heç biri uyğun gəlmir, bu ssenarilər alınmır. Həm də ona görə alınmır ki, zaman Ukraynanın lehinə işləyir. Zaman keçdikcə Rusiyada da artıq cəmiyyətdə də müəyyən bu zombiləşmə siyasətinə baxmayaraq fikirlər dəyişməyə başlayır. Artıq daha çox insan real məlumatlar əldə etməyə başlayır və suallar yaranır. Məsələn, dünən danışıqların yekunları ilə bağlı ilkin məlumatlar açıqlanan kimi Rusiyanın özünün sosial şəbəkələrində, bilirsiniz ki, orada qadağalar var, Facebook-un, Instagram-ın və digər sosial şəbəkələrdə Twitter-in məhdudiyyətlər var. Amma gənc nəsil zatən istifadə edir VPN-lər vasitəsilə. Amma Rusiya özünə məxsus, məsələn, Vkontakte qrupu var. Orada kifayət qədər sərt müzakirələr olub. Bugün screenshotlarını mən gördüm. Və bundan başqa Telegram kanallarda çox ciddi suallar yaranmağa başlayıb ki, yaxşı, onda biz niyə girmişdik ora? Biz niyə bu əməliyyata başladıq? Bizim hədəflərimiz nə idi? Nəyə görə bütün dünyadan təcrid olunmuş vəziyyətə düşdü, iqtisadi çətinliklər yarandı? Niyə? Bu suallar getdikcə artacaq. Və dünən masadan çıxan ilkin nəticələr Ukraynanın üstünlüyünün təzahürüdür. Həm Kiyev ətrafından qoşunların çəkilməsi, Çernigov ətrafından, Nikolayev ətrafından qoşunların çəkilməsi, bütün bunlar Kiyevin üstünlüyünün göstəricisidir. Hətta 2 gün ya 3 gün bundan öncə Britaniya kəşfiyyatının bir məlumatı yayılmışdı ki, Kiyev ətrafında rusların artıq döyüşmə qabiliyyəti qalmayıb. Bunu da bir
əsas götürərək, sanki sülh belə deyək, çağırışlarına cavab verəcək kimi Rusiya burada təşəbbüsü öz əlinə almaq istədi ki, yəni xoş məramlı bir addım atır, Kiyevdən geri çəkilir, amma artıq hamıya da məlum olur ki, Kiyev ətrafında döyüşlərdə üstünlük qazanmaq mümkün deyil. Burada yeri gəlmişkən, haşiyə çıxaraq onu da deyim ki, burada Belarusun da rolu oldu. Nə qədər təziklərə baxmayaraq Rusiya tərəfdən, Belarusiya qoşunları iştirakdan imtina elədi. Lukaşenko da imtina elədi. Baxmayaraq ki, Putinin çox yaxın adamıdır. Bu həm də ona işarədir ki, Putinin ən yaxın çevrəsi belə, Rusiyanın ən yaxın çevrəsi belə getdikcə daralmağa başlayır və vaxt uzandıqca bir çox ölkələrdə o Rus mifi də dağılmağa başlayır və etirazlar yüksəlir. Yəni bu çox ciddi məsələdir. O ki, qaldı Kırımla, Donbasla bağlı məsələlərə. Mən dünən məlumatları oxuyarkən tarixi analogiya kimi bir çox hadisələri analiz etməyə çalışdım. Məsələn, Qonqqonqla bağlı buna bənzər bir müqavilə olub, Britaniyanın təsiri altındaydı Qonqqonq uzun illər. Amma 1900-cü ildə, 100 il bundan, 120 il bundan əvvəl belə bir müqavilə bağlandı Çinlə ki, 99 ildən sonra Qonqqonqu biz qaytaracaq. Yəni, Britaniya qaytaracaq döyüşlərə müharibəni dayandırmaq üçün lokal döyüşlər başlamışdı. Və çox zaman, çox insanlar o zaman Çini qınadılar ki, bu qədər gözləməkmə olar, öz torpağını niyə Britaniyaya verirsən? Amma Çin sonda səbirinin qazancını əldə etdi, necə deyərlər. 1999-cu ildə Qonqqonq tamamilə Çinin nəzarəti altına keçdi. İndi çox güman ki, buna bənzər bir addımı Ukrayna atmaq istəyir, zamana yaymaq istəyir məsələni. Çünki Ukrayna Avropa Birliyinin üzvü olsa, ciddi iqtisadi inkişaf əldə etsə, sosial rifah əldə etsə, 15 ildən sonra bilmək olmaz o Kırım əhalisi necə düşünəcək. Yəni, qonşusunda rifah içində yaşayan, iqtisadi gücü artan, cəlb edici maaşı, cəlb edici səhiyyə və təhsil sistemi olan bir Ukrayna olsa, Kırım əhalisi də, Donbas əhalisi də 15 ildən sonra bəlkə də elə Ukraynaya birləşmək üçün özləri can atacaqlar. Yəni, bunu zamana yaymağa düşünür. Mən açığı bunun Rusiya tərəfindən asanlıqla qəbul olunacağını düşünmürəm. Burada bir önəmli məsələ var. Müharibənin bitməsi senarilərini araşdırsaq, görürük ki, problem həm də ondadır ki, burada hərbi olaraq Rusiyanın məğlubiyyəti mümkün görünmür. Bir daha təkrarlayıram, hərbi olaraq. Rusiyanın hərbi məğlubiyyəti o olardı ki, Kırımdan çıxır, Donbasdan çıxır, üzr istəyir Ukraynadan, ki mən şəhərlərimizi dağıtdım. Ümumiyyətlə, bununla da yəni Rusiya tamamilə geri çəkilir. Bu mümkün deyil, açıq. İndiki senari görünmür bununla bağlı. Və mən düşünürəm ki, Rusiya çalışacaq ki, əldə nəsə etsin ki, ən azından öz xalqına, öz cəmiyyətinə bunu sata bilsin. Ən azından Kırımdan quru yol əldə etmək imkanı. Həm də, həmçinin, həmçinin o. İndi bir satacağı, obraz desək, satacağı bir tezisi var əlində. Məsələn, Ukrayna NATO-dan imtina edir. Amma bu zaten NATO qəbul eləmirdi Ukraynanı. Zelenski özü də bildirmişdi ki, dəfələrlə, bizi qəbul edən yoxdur. Dəfələrlə demişdi. Yəni, Rusiya cəmiyyətini bunu necə satacaqsan? Rusiya cəmiyyəti deməyəcəkmi ki, onsuz da bunları heç kim qəbul eləmirdi NATO-ya. Bir ona görə bu qədər müharibə, bu qədər itkim olardı. Amma hər halda bunu satmağa çalışacaq ki, gördünüz, biz cəzalandırdıq Qərbi, Ukraynanı NATO-ya girməyə imkan vermədik və infrastrukturunu dağıtdıq. İkinci sata biləcəyi məsələ o ola bilər ki, Kırıma quru yol əldə etdik. Çünki həm də su təminatını yaxşılaşdırdıq. Bilirsiniz ki, 14-cü ildə Kırımın işğalından sonra Ukrayna haqlı olaraq müəyyən məhdudiyyətlər qoymuşdu Rusiya ilə münasibətlərə. O cümlədən işğal altında olan Kırımın su təchizatında ciddi problemlər yaşanırdı. İndi əgər su problemini həll etsə və Azov dənizini tamamilə ələ keçirib, Ukraynanın Azov dənizi sahillərinə çıxışına məhdudiyyət qoysa, qondarma delanerlərlə Kırımın quru sərhədlərini, o koridoru tamamilə bərpa etsə, bəli, bunu sata bilər ən azından öz vətəndaşlarına ki, biz torpaq əldə etdik. Yəni, burada bir önəmli məsələ də həm də odur ki, orta statistik Rusiya vətəndaşı, orta statistik bir daha təkrarlayım, elə Putin kimi düşünür. Onlar da imperialistlər, onlar da şavinistlər, onlar da imperiya olmağın, güc olmağın yolunu torpaqda görürlər. Torpaq ərazi genişliyində görürlər. Yəni, bunu müəyyən dərəcədə sata biləcək. Amma problem, digər tərəfdən də problem odur ki,
hamıya da aydın olur ki, Putin ve Rusya istedikleri de çatmadı. Bu artık daha geniş yayılmaya başlayır ki, bu çok ciddi bir problem olacak Rusya elitası, hakim elitası için. Sual vermeye başlayacaklar. Bəli, hatta elitanın içinde çatlar da yarana bilər. Elitanın içinde Putin'e karşı müəyyən adamların çıxış etmə imkanları da yarana bilər. Çünkü Rusiyanın elde etdikleriyle itirdiklerini tərəziyə qoyunda yerlə göy qədər fərq yaranır. Rusiya tutalım ki, müvəqqəti olarak bu torpaqları götürdü. Yaxşı, bəs iqtisadi çətinliklər, azadlıqların boğulması. Rusiya bu dəqiqə azadlıqların məhdudlaşdırılması, söz və mətbuat azadlığının məhdudlaşdırılmasında sürətlə Şimali Koreya'ya yaxınlaşır. Jurnalistler susur. Bəlbəttə, hətta dünən təsəvvür eləyin, işe ora çatdı ki, Multru adlı bir sayt var, multfilm saytıdır. Onu belə blokladılar. Nəyə görə? Çünki son popüler orada bir Masaniya serialı var. O serialın son seriyasında multfilm qəhrəmanı Ukraynanın işğal olunduğunu, Rusların Ukraynanın şəhərlərini dağıtması ilə bağlı güya telefonla danışanda kiməsə məlumat verir. Bu epizodun çıxarılmasını istədilər və ona görə də o saytı bağladılar. Yəni söz və mətbuat azadlığı o dərəcədə sərtləşir. Və orta statistik gənc Rusiyalı da bunu görür. Onun həyat tərzi dəyişib. Təsəvvür eləyin ki, Putin'in elə öz dövründə, son 22 ili götürsək, 4 milyona yaxın Rusiyalı xaricdə təhsil alıb. Müxtəlif proqramlarda iştirak eləyib, universitetlərdə olub, müxtəlif proqramlar çərçivəsində qərbdə olublar. Ortalama təqribən hər il 9 milyona yaxın Rusiyalı Avropa Birliyinə turist səfərlər edirdi pandemiyaya qədər, 19-cu ilə qədər götürsək. 8-9 milyon arası dəyişir. Məsələn, nazirlərin övladları da Avropaya gedirlər, bütün elitası, orada bəli. Mülk alırlar. Yəni, yəni bu da var. Tək söhbət hələ elitanı qoyaq bir kənara. Bəli. Onlara qarşı sanksiyalar var. Bir çoxuna qarşı belə deyək. Amma o gənc nəsil, yəni yaşı təqribən 18-dən 40'a kadar olan nesil artık başka Rusya görmüştü, başka dünya görmüştü. Onlar çok rahat şekilde online bankingden istifadə edirlər, internetin verdiği üstünlüklerden istifadə edirlər. Bir çoxları Instagram üzerinden biznes kurmuşdular. Yani bunlar dağılır artık. Bu skemler dağılır ve neticede dükkana gelirsen kıymetler de bahalaşır. İnflasiya süratlenip, rubl değerden düşür. Şimdi yeri gelmişken rubl'la bağlı böyle bir reklam kampanyası demek olar gelir ki mükemmelenir. Ama faktik öyle değil. Yani reallıqda öyle değil. Bu Mərkəzi Bank, Rusiyanın Mərkəzi Bankı resmi məzənləni ona göre bilerekten aşağı elan edir ki Rusiyanın valutası olan şirketlerinden ucuz kıymete rubl alsın. Çünkü fevral ayının 26-sında müharibədən 2 gün sonra belə bir qərar verildi ki, Rusiya şirkətləri əllərində olan valutanı, avro və dolları Mərkəzi Banka satmalıdır, 80%-ni ən azından. Və bu qərara görə Mərkəzi Bank aşağı məzənnə qoyur ki, öz şirkətlərindən ucuz alsın rubl. Amma bu dəqiqə ikili məzənnə sistemi var Rusiyada. Rubl Qarabazarda 106-105 rubldan 150 rubla qədər dəyişir şəhərdən şəhərə. Əlbəttə, həm də şəhərdən şəhərə dəyişir. Moskvada, Peterburqda bir qiymətlərdir, Sibirdə başqa qiymətlərdir, uzaq şərqdə daha bahadır. Yəni dollar çox bahalaşıb. Yəni bu çox ciddi problemdir. İndi Rus orta statistik gənc Rus da düşünür ki, yaxşı biz nə əldə etdik ki? İşimdən oldum, gücümdən oldum. Minə yaxın şirkət Rusiyanı tərk eləyib, ümumilikdə 4 milyona yaxın insan çalışırdı burada. Sanksiyaların vurduğu ziyana görə itirilmiş iş yerlərinin sayı 12 milyona çatacaq yaxın 2 ayda. Və indi bugünün məlumatıdır ki, Avtovaz və Kamaz da dayandırıb istehsalı, çünki komplekt ehtiyat hissələrinin Avtovazda 40%-i, Kamazda isə 60%-i. İstehsal eləməyə. Bəli, xaricdən gəlir. Onlar da şəhər belə çox böyük müəssisələrdir. Səhv eləmirəmsə Kamazda, tək elə Kamazda 14 min insan işləyirdi. Avtovazda isə 60 minə yaxın insan işləyirdi. Yəni bu böyük nəhəng müəssisələrdir. Və o zavodların bağlanması başqa sahələrə də, yan sahələrə də təsir eləyir. Və müxtəlif hesablamalar var. Onu deməyə əsas verir ki, onlar üçün xidmət göstərən kiçik zavodlar, fabriklər və emalatxanalar var idi. Biri rezin istehsal edirdi, biri hansısa düyməni istehsal edirdi. Yəni zəncir var idi. Zəncir var idi, bəli. Bu zəncirlərin qırılması
tək elə bu iki müəssisə ilə bağlı 200 min insanın işsiz qalmasına səbəb ola bilər. Yəni bu çox ciddi problemlərdir və iqtisadi problemlər artdıqca daha çox suallar yaranacaq və Ukraynada biz nə əldə etdik sualı getdikcə geniş yayılacaq. Ona görə mən düşünürəm ki, Putin heç də belə asanlıqla əl çəkən deyil. Ukraynadan nəsə qoparmasa və öz xalqına nəsə qələbə kimi təqdim etməsə, məncə dayanmayacaq.